manaf bəyin tutulmasından sevinən və lağlağı obyektinə çevirən insanlar manaf bəyin həyatını yaşamaq istəyib yaşaya bilməyən insanlardır. Yəni başa düşmürəm manaf yəni kimə neyib, kimə ağırıb, kimin pulunu uğrayıb. Manafda olan pul bu dəqiqə onu lağlağı eləyən, onun tutulması sevinən insanlar da olsaydı, həmin insanlar bizi gülləliyərdi yolda gedəndə, bizə yaxlayardılar. Yaxşı ki, onlarda yoxdur manafın pulu. Yüz minlərlə insan hazır vəziyyəti bilirsiniz nə gözləyir? Kimsə yıxılsın tez onu baltalayaq, ona təpliyək, onu vuraq. Ona hi ha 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 ha, lağlağı abiyyətində çevirək, gülək, nə bilim. Nə olsun, nə mənası nədir? Yəni manaf, mən nə eşməmişəm, nə də görməmişəm ki, məsələn pislik eləyək, ki, məsələn, nə bilim, zalimlik eləyək. Şəxsən eşməmişəm, görməmişəm, amma onun ki, məsələn, xeyri işini elədiyini eşmişəm və görmüşəm. Sanki hamı tem axtarı belə, hey ha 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 eləsin, ya da nə bilim, bir baltalasını belə, içindəki o bütün travmalar töksün ona üçün. Mən niyə sən kimi deyiləm, mən niyə sən kimi varlı deyiləm, mən niyə sən niyə mən kimi düşünmürsən, sən niyə mən kimi yaşamırsan, mən pis yaşayıram, sən də mən kimi yaşa. Adı, mən yaxşı olmuşam da, mənə pul olub, pul verilib, nə bilim, nəsə bir şey olub, yaxşı olmuşam da. Sənə görə gətirib sabah 50 min versə, tulliyəsən ki, yox, hamı pis yaşayır, mən də pis yaşamalıyam. Elə şey olub.